Bəzi insanlar özlərini məsuliyyətsiz aparırlar. Bəzi insanlar qəbul edilmiş qaydaları pozmağa çalışırlar. Və bizim polis işçiləri onlara başa salmağa çalışırlar. Çox mülayim formada. Siz də yaxşı bilirsiniz ki, bəzi ölkələrdə polis nümayəndələri necə davranır. İndi televiziyada görürük. İki, üç sual da vermir. Dərhal hərəkəti geçir. Bizim polisimiz insanları qoruyur və onların üzərinə indi böyük yük düşür, böyük məsuliyyət düşür. Onlar da öz sağlamlığını risk altına atırlar. Gecə gündüz küçələrdə ona başa sal, buna başa sal. Biz nə edəməliyik? İmkan verə bilmərik ki.